علی فصاحت، علی بلاغت، علی کرامت مولا، علی شجاعت، علی شهامت، علی رشادت مولا. الله تبارک و تعالی قرآن‌ده دورت یرده دورت یرده کلمه جاهلیت گتیره. دورت یرده کلمه جاهلیت گتیریب دورت سوره‌ده. Huşdar verey müsəlmanlara, ay müsəlmanlar, eşidin, eşidin, cahil yaşam, müsəlmana deyə, Allah itəbarəc və teala, müsəlmana deyə cahil yaşama. Yəni, mümkündür, insan əhli la ilahe illallah ola, amma mərifəti olmaya. Cəhli ola mərifətində. Ana bu ayətdən deyim sənə. Allah-ı Təbarəc və Təala Sure-i Ali İmran'da buyuray: Yazunnunna billah zennel cahiliyye. Zenni cahili. Bir cümanı var müsəlman bir cümanla yaşayır, yəqinlə yaşamayır. O da bir dəfə cüman gözəl ola, cüman gözəl ola ki, rivayətdə var hüsn-i zən. Yəni, hər nəyə aləmə baxıysan, gözəl baxıysan, bəd görməyirsən, pis görməyirsən. O deyir, mənəm ki, şöhrəyi şəhrəm bir eşq vərzidən. O şair Arifdir. Deyir, mənəm şöhrət tapmışam şəhrin içində ki, əhli eşqəm. Mənəm ki, çeşm nə yoludəm bir bəddidəm. Mənəm ki, bu gözüm heç vaxt pis görməyib aləmdə. Aləmə hər nəyə baxıyam gözəldir. Tüm bu aləmin nəqqaşı Allahdır. Allah da o şəkili çəkib. Nə olar, o da pisliyə olar. Bizim öz aləmimiz xarab olayıb, pislik görürük. Hər nə aləmdə var gözəldir. Küll aləmdə. Əlləzi əhsənə kullə şeyin xələqə. Bu ayı Qurandır. Allah burayı hər şeyi xəlq eləmişəm, gözəl xəlq eləmişəm. Aləm iləncidir. Və ləqəd xələqnəl insana fi əhsənə təqvim. İnsanı ən gözəl bir mucud xəlq eləmişəm. Həm zahirin, həm batın. Bunlar bu cümlələrin hər birisi bir saatlər bəhsdir üstündə danışmağa. Ki adam təşri eləyə, asa sözü deyə. Amma biz elə müxtəsər deyir, keçək də bu aləm. Biləncə də Allah müsəlmanlara buyuray ki, cahil təki Allaha bəd cüman olma. Cümanın pis olmasın Allaha. Cahiliyyəti müşrik təki. Yəni, müşriklər Allaha suizənləri var idi. İşte Allaha. Deməkdir, Allah işi görər. Sən nə müsəlmansan, olursan la ilahe illallah deysən. Amma o ilə fikri cahilidən çıxmayıbsən, aləmi əvəz eləməyibsən. Aləmi təqyir vermək. Hər birimizin bir aləm varımızdır. Qiyamətdə olan aləmimiz gələcək. Biri də aləminə baxanda qiyamətdə toy tutacaq. Yəni deyilər, əsli o iki insan gərək toy tuta şadlıq eləyə qiyamətdir. Allah dedi, qiyaməti tərsindir. Biri də insanların cəşni bizim təbliğdədir. Şadlıq günü ki, ondan böyük şadlıq gün yoxdur qiyamət. Qiyamətdə səs verir milyard-milyard insanına, əvvəli xilqət, axəri xilqətdə hamısı görəklər, hamısı eşidəklər. Bir nəfər hamısı nə deyil? Hamı muqra'u kitabiyyə, ənni zənəntu ənni mulaqın hesabiyyə. Ay əhli məhşər, baxın nam-i əmalimə, baxın oxuyun. Gör, nə yazmışam həyatımda, yaşayışımda, nə kitab yazmışam. Bu kitab-ı zindəcimi, kitab-ı həyatımı, kitab-ı həyatımı.
kitabı yaşayışımı oxuyun. O kitab yaşayış insanın aləmidir. Hər insanın öz aləmidir. O aləmi Allah buraya ki, yəlqahu mənşura, onu açacaq aləm. Onun içindən elə aləm insan çıxacaq.